Mərhum xalq artisti Arif Quliyevin həyat yoldaşı Gülzar Quliyevanın səhhəti ağırlaşıb. Rent.az, Yeni Çağ.az istinadən xəbər verir ki, bu barədə xalq artistinin oğlu Rövşən Quliyev bildirib. O, uzun müddətdir ki, sirozdan əziyyət çəkən anasının kliniki tibbi mərkəzin reanimasiya şöbəsinə yerləşdirildiyini deyib. Anamın səhhəti ağırdır. Semaşkaya yerləşdirilib. Dünən müayinələr aparıldı. Həkimlər əllərindən gələni edirlər. Amma anamın vəziyyəti ağır olaraq qalır. Bütün gecələri xəstəxanada qalmışıq. Dua edirik, ümidimiz Allahadır. Qeyd edək ki, xalq artisti Arif Quliyevi 2021-ci ildə 70 yaşında koronavirusdan vəfat etmişdir.